Hər vaxtınız xeyir, Radio Baycan dinləyiciləri. Mixnot efirdədir. Studiyada Nigar Əliyevadır. Bu gün də 4 rubrikamızın sayəsində yeni və maraqlı məlumatlardan faydalanacaqsınız. İlklər rubrikası ilə başlayırıq. Uşaqların sevərək izlədiyi cizgi filmləri haqda Günel danışacaq. İlk, ən bahalı və gəlirli cizgi filmlərinin hansılar olduğunu İlklər rubrikasından öyrənəcəksiniz. İlk cizgi filmləri əllə çəkilmiş şəkillərin ard-arda oynadılması üsulu ilə hazırlanıb. 1906-cı ildə Amerikada James Stuart Blackton Humorous Faces of Funny Faces adlı ilk cizgi filmində bu üsuldan istifadə edib. Cizgi filmi qələmlə çəkilmiş 8000 rəsimdən ibarət olub. İlk heyvan obrazı 1913-cü ildə Disney Smith-in yaratdığı Old Duck Yak adlı qısa şalvarlı keçi olub. 1917-ci ildə Don Frederico Valli'nin müəllifi olduğu ilk uzun metrajlı cizgi filmi 60 dəqiqə olub. 1920-ci ildə isə New York'da The Debut of Thomas Cat adlı ilk rəngli cizgi filmi tamaşaçılara təqdim olunub. 1928-ci ildə səsli Steamboat Willie və Mickey Mouse səsli və rəngli cizgi filmləri ekranlarda nümayiş etdirilib. Səsli və çox metrajlı Pambıq Şahzadə və 7 Cücə adlı cizgi filmini Disneyland alıb. Sırada isə cizgi filmləri haqda maraqlı məlumatlar var. Məşhur Donald Duck cizgi filmi baş qəhrəmanın alt paltarı geyinməməsi səbəbilə Finlandiyada qadağan olunub. Bir çox cizgi film qəhrəmanlarının əlləri 4 barmaq təsvir olunur. Bunun səbəbi 4 barmağın animasiyada təsvirinin sadə olmasıdır. Çoxlarının Tom və Jerry olaraq tanıdığı cizgi filminin ilk adı Jasper və Jinx olub. İkinci Dünya Müharibəsi dövründə Britaniya əsgərləri baş qəhrəmanlardan Jasperi Tomis, Almaniya əsgərləri isə Jinx-i Jerry adlandırıblar. Hadisədən bir müddət sonra cizgi filminin adı Tom və Jerry kimi rəsmiləşdirilib. Dünyanın ən çox gəlir gətirən cizgi filmi Frozen-dir. Film yaradıcılarına 1,2 milyard dollar qazandırıb. Dünyanın ən bahalı cizgi filmi 1998-ci ildə çəkilən Misir Şəhzadəsi filmi olub. Filmin ərsəyə gəlməsi üçün 60 milyon dollar xərclənib. İlklər rubrikasını dinlədiniz. Musiqi fasiləsinin ardından Mixnot davam edəcək. I've been hearing symphonies before all I heard was silence. A rhapsody for you and me. And every melody is timeless. Life was stringing me along. Then you came and you cut me loose. Was solo singing on my own. Now I can't find a key without you. And now your song is on repeat. And I'm dancing on to your heartbeat. And when you're gone, I'm feeling complete. So if you want the truth, I just want. I'm sorry if it's all too much.
Davam edirik. Sırada tarixə abidələr rubrikası var. Paytaxtımızda özünə məxsusluğu ilə seçilən abidələrdən biri Hökmət evidir. Gülnaz sizə bu haqda danışacaq. Hökmət evi Azərbaycanda Sovet hakimiyyətinin qurulduğu dövrdə hökmət işçilərinin çalışması üçün müvafiq bina olmaması zərurətindən yaranıb. Bu məqsədlə 1932-ci ildə müsabiqə təşkil olunur. Müsabiqədə Azərbaycanın tanınmış memarları Mikail Hüseynov və Sadıq Dadaşov da iştirak edib. Onların layihələri ən layiqli əsərlər sırasında yer alsa da təsdiqlənmir. 1934-cü ildə Moskvada olan müsiflər heyəti qalibiyyəti Lev Rudnevlə Vladimir Mutsova verirlər. Layihəsi təsdiqlənən binanın inşası üçün xüsusi yer seçilməli idi. Bu məqsədlə mərkəzdə ərazisi 6 hektardan artıq meydan seçilir. Binanın inşasına 1934-cü ildə start verilir. Lakin 2-ci Dünya müharibəsinin başlaması tikintinin yarımçıq qalmasına səbəb olur. 1945-ci ildə 2-ci Dünya müharibəsi SSR-nin qələbəsi ilə başa çatdıqdan sonra yarımçıq qalan binanın tikinti işləri yenidən bərpa edilir. Əsir düşmüş faşist əsgərlərinin də çalışdıqları binanın inşası 1952-ci ildə tamamlanır. Dünyanın heç bir ölkəsində bu 10 mərtəbəli tarixi memarlıq abidəsinin bənzəri yoxdur. Binanın tağları, sütunları, sütun tavanlarının zirvələrinin forması Şirvanşahlar sarayından götürülsə də ölçülərinə və formasına görə fərqlənir. Şirvanşahlar sarayında tağlar sivri, hökumət evində isə qövsvaridir. Qotik memarlıq üslubunda tikilən binanın inşasında yerli və xarici materiallardan istifadə olunub. Binanın qarşısında olan və hazırda Azadlıq Meydanı adlanan meydan bütün keçmiş SSR ərazisində böyüklüyünə görə fərqlənir. Hökumət evi bugünə qədər bir neçə dəfə təmir olunub. Bina çox qədim olmasa da bir çox tarixi proseslərin şahidi olub. 1988-ci ildə Milli Azadlıq Hərəkatı məhz bu binanın yerləşdiyi meydandan, Azadlıq Meydanından başlayıb. Tarixi abidələr rubrikası da geridə qaldı. Musiqi fasiləsinin ardından Mixnot davam edəcək. Çabır mavi çubuğunu
사랑할 자격조차 없는 나라서 끝까지 모질게 널 아프게 했어. 진심은 그게 아닌데. Notda filmlər rubrikasının vaxtıdır. Bu gün sizə yeni Azərbaycan filmlərindən danışacağam. Haqqında danışacağım ilk film Əli və Nino filmidir. Film 2015-ci ildə Qurban Səidin 1937-ci ildə nəşr olunan eyni adlı roman əsasında ekranlaşdırılıb. Rejissor Asif Kapadiya, ssenari müəllifi Christopher Hampton, prodüserləri Chris Ticker və Leyla Əliyeva, bəstəkarı isə Dario Marianelidir. Filmdə Azərbaycanın müstəqilliyi uğrunda mübarizəsi və 20-ci əsrin əvvəllərində Rusiyanın Azərbaycanı işğalı fonunda müxtəlif dinlərə etiqad edən iki gəncin sevgisindən bəhs edir. P-Pi Films, I Am Global, Celtic Films-in istehsalıdır. Əsas çəkilişlər Azərbaycan və Türkiyədə aparılıb. Əli Xan Şirvanşir rolunu Adam Bakri, Nino rolunu isə Maria Valverde ifa edib. Digər rollarda Fəxrəddin Manafov, Halit Ərgənc, Numan Akar, Mehriban Zəki, Ricardo Samarico və başqaları çəkilib. Film 3 dildə, Azərbaycan, Rus və İngilis dillərində təqdim olunub. Büdcəsi isə 20 milyon dollardır. Əbədi Ezamiyyət filmi 2016-cı ildə çəkilib. Vüqar İslamzadə və Fariz Əhmədovun birgə rejissorluq etdiyi sənədli bədii film Azərbaycan Xalq Cümhuriyyəti xadimlərinin fəaliyyətinə həsr olunub. Film Paris Sülh Konfransına ezam edilmiş nümayəndə heyət üzvlərinin milli dövlətçilik ideyaları uğrunda apardıqları mübarizədən, onların keçməkeşli taleyindən və qürbətdə bitən ömür yolundan bəhs edir. Bakı Media Mərkəzinin istehsalı olan filmin baş prodüseri Arzu Əliyeva, bəstəkarı isə Orxan Bağırovdur. Əlmərdan bəy Topçubaşov obrazını Kəmran İsrafilov, digər obrazları isə Tahir Əliyev, Yusif Dadaşov, Vüqar Quluzadə və başqaları canlandırıb. Yaradıcı heyət filmin hazırlanması üçün il yarım müddətində Bakı, Tiflis, Moskva, Sankt-Peterburq və Paris şəhərlərindəki arxivlərdə araşdırmalar aparıb, çəkilişlər edib. Fransada Azərbaycan mühacirəti ilə bağlı tədqiqat aparan alimlərlə görüşləri lentə alıb. Filmdə Molla Pənah Vaqif, Məhəmməd Hadi, Almas Yıldırım, Əhməd Cavad və Səməd Vurğunun şeirlərindən parçalar səsləndirilib. Sırada isə bir komediya filmi haqqında danışacağam. Oğlan Evi və ya Azərbaycan Sayağı Qarət. Komediya filmi 2015-ci ildə lentə alınıb. Rejissoru İlham Qasımov, ssenari müəllifləri Tural Sevdimalı və DJ Fatih olan film Kintamani filmin istehsalıdır. Rolları Fərda Amin, İslam Mehrəliyev, Elcan Rəsulov, Abbas Qəhrəmanov, Qurban Məsimov, Elşən Hacıbabayev və başqaları ifa edib. Film aldadılan 3 nəfərə bir evin satılmasından bəhs edir. Qəhrəmanlar onları aldadaraq pullarını mənimsəyən şəxsi tapıb, pulu necə geri alacağına çarə axtarırlar və bunun üçün ən qeyri-adi yolu seçirlər. Xatırladım ki, 2016-cı ildə filmin ikinci hissəsi təqdim olunub. Bu hissədə Hüseyn Əzizoğlu və Nicat Rəhimov da yer alır. Sujet xəttinə gəldikdə isə Pərvaz Bakıda toy təşkili ilə məşğul olmaq qərarına gəlir. Atasından yadigar qalan maşını İrandan Bakıya gətirərkən maşın yolda oğurlanır. Bundan sonra müflis olmaq təhlükəsi ilə üzləşən Pərvaz və şəriki Yavər ölkənin ən amansız avtomobil fırıldaqçıları ilə tanış olurlar. Xənnas filmi
Təqdimatı yenicə baş tutan Azərbaycanın ilk mistik trilleri 2017-ci ilin istehsalıdır. İdeya müəllifi və rejissoru Elvin Abdullayevdir. Yəqin ki, filmin adının mənası çoxlarınıza maraqlıdır. Xənnas cinin babasına, xənnaslıq isə istədiyini almayınca əl çəkməyən varlığa deyilir. Ona görə də qorxu filmi bu cür adlanır. Süjet xətti bir gəncin dostları ilə başına gələn hadisədən bəhs edir. Onun babası Sovet dövründə Stalinin əmri ilə dindar və inanclı insanları evinin zirzəmisində öldürülmüş. İnsanların öldürüldüyü bu ev lənətlənir. 2016-cı ildə onun nəvəsi yuxusunu qarışdırır, dəfələrlə babasını yuxuda görür. Dostları ilə birgə həmin evə getməyə qərarına gəlir. Hadisələr də bundan sonra başlayır. Çəkilişlər Bakı, Qax və Şəkidə aparılıb. Rolları Zemfira Əbdülsəmədova, Azər Aydəmir, Pərvin Abıyeva, Qorqud Cəfər, Türkay Cəfərli, Nərgiz Əliyeva, Hikmət Əliyev, Zarina Qurbanova ifa edib. Daha bir komediya filmi Ağanatik filmidir. Planeta Parni İzbako KVN komandasının unudulmaz obrazı Ağanatik yeni komediyada tam fərqli performansla təqdim olunub. Filmin rejissoru Cabir İmanov, ssenari müəllifləri Tahir İmanov, Ələkbər Əliyev, Mütəllim Həsənov, Məmmədəli Kazımov, bəstəkarı isə Elçin İmanovdur. Rolları Tünzalə Ağayeva, Cabir və Tahir İmanovlar, Bəhram Bağırzadə, Azər Məmmədzadə və başqaları ifa edib. Süjet xəttinə görə taksi sürücüsü Ağanatik kriminal hadisənin şahidinə çevrilir. Vəziyyətdən çıxmaq üçün yaxın dostlarını köməyə çağırır. Gözlənilməz hadisələr də bundan sonra yaşanır. Filmlər rubrikasından bu qədər. Emin Ağalarovun Bumerang ifasından sonra Mixnot davam edəcək. Girl.
Mix notu dinləyirsiniz, növbə çatdı ümumi biliklər rubrikasına. Gün ərzində yaşadığımız problemlər stres və yorğunluğa səbəb olur. Bunun göstəricilərindən biri də baş ağrılarıdır. Sevda sizə bu ağrıların səbəbləri haqda məlumat verəcək. Elə insan yoxdur ki, bir dəfə də olsa baş ağrısından şikayət etməmiş olsun. Statistikaya görə, insanların 60-70% baş ağrılarından əziyyət çəkir. Bu ağrılara etinasız yanaşmaq ciddi fəsadlarla nəticələnə bilər. Çünki onların arzu edilməz xəstəliyin ilkin göstəricisi olması da mümkündür. Baş ağrıları simptomatik və birincili olmaqla iki əsas qrupa bölünür. Simptomatik baş ağrısı dedikdə, onun hər hansı bir xəstəliyin şikayəti kimi meydana çıxması nəzərdə tutulur. Məsələn, ümumi soyuq dəymənin əlamətlərindən biri də baş ağrısı ola bilər. Birincili baş ağrısı dedikdə isə, müstəqil bir xəstəlik nəzərdə tutulur və bu xəstəliyin müalicəsi üçün spesifik yanaşma tələb olunur. Ağrıların əmələ gəlmə səbəbləri Arterial təzyiqin oynaması Arterial təzyiqin yüksəlməsi baş ağrılarının daha çox rast gəlinən səbəblərindəndir. Təzyiqin azalması da baş ağrısı törədə bilir. İnfeksiya Adi soyuq dəymə nəticəsində dişlər və burun ətrafı ciblərdə iltihabi proses baş verə bilər ki, bu da baş ağrıları yaradır. Daha ağır hallarda baş beynin və ya baş beyin örtüyünün iltihabı kəskin baş ağrıları verə bilər. Stres və gərginlik bir çox xəstəliklərin səbəbi olduğu kimi, baş ağrılarının da yaranmasına və şiddətlənməsinə gətirib çıxarır. Yuxusuzluq ən geniş yayılan səbəblərindən biridir. Vaxtında yatmamaq, yuxusuz qalmaq həm insanın əsəblərini korluyur, həm də başda ağrılar yaradır. İnsan gecələr 8 saat yatmalıdır. Az yatmaq, eyni zamanda həddindən çox yatmaq insanın səhhətinə mənfi təsir göstərir. Ağrı kəsicilərdən istifadə, uzun müddət qəbul edilməsi baş ağrılarının təkrarlanmasına gətirib çıxara bilər. Belə hallarda dərman qəbulu nəticəsində baş verən ağrı ilə öncəki ağrını fərqləndirmək çətin olur. Uzun müddətli dərman qəbulu vasitəsilə ağrılar sakitləşdirilə bilər. Amma yada saxlamaq lazımdır ki, uzun müddətli dərman qəbulunun ağrılaşmaları da var. Bunlara böyrək və qara ciyər zədələnmələri aid edilə bilər. Həkimə nə zaman müraciət etməli? Tez-tez təkrarlanan baş ağrıları zamanı həkimə müraciət edilməlidir. Qəfləti başlayan kəskin, huşsuzluqla, yaddaşın zəifləməsi, hərarətin yüksəlməsi, ətraflarda iflicin yaranması, ürək bulanma ilə müşayiət olunan və 50 yaşından sonra meydana çıxan baş ağrıları zamanı həkimə müraciət vacibdir. Bəs özünüz hansı tədbirləri görə bilərsiniz? Təmiz havaya çıxmaq, alkoqol və nikotinin qəbulunu azaltmaq, sakitləşdirici gimnastika, gəzinti kimi tədbirlərlə stresin azaldılması, masaj kimi vasitələrlə baş ağrılarınızı azalda, həmçinin aradan qaldıra bilərsiniz. Mixnotun son rubrikası da geridə qaldı, baş ağrılarından danışsaq da, düşünürəm ki, sıradakı ifa əsəblərinizi sakitləşdirməyə kömək edəcək. Mixnotdan isə bugünə bu qədər. Yenidən eşidilmək ümidi ilə özünüzə yaxşı baxın. Hələlik! Demiyorum, biliyor musun?
Çünkü emek verdiysen zor meydan okuma, öyle hemen dur, neden diye sor. Niye susuyorum, anlıyor musun? Çünkü anlattıkça zor. Bükme dudağını, hemen otur o zaman, hesabını sor. Çok sevdiğimden değil, zor sevdiğimden. İyi günde buradasın, dar günde yoksun neden? Çok sevdiğimden değil, zor sevdiğimden. İyi günde buradasın, dar günde yoksun neden? Güler ömür, ağlar ömür, farkında olmayız geçer ömür. Güler ömür, ağlar ömür, farkında olmayız geçer ömür. Çok sevdiğimden değil, zor sevdiğimden. İyi günde buradasın, dar günde yoksun neden? Anlıyor musun? Çünkü anlattıkça zor. Bükme dudağını, hemen otur o zaman, hesabını sor. Çok sevdiğimden değil, zor sevdiğimden. İyi günde buradasın, dar günde yoksun neden? Güler ömür, farkında olmayız geçer ömür. Çok sevdiğimden değil, zor sevdiğimden. İyi günde buradasın, dar günde yoksun neden? Çok sevdiğimden değil, yahu zor sevdiğimden. İyi günde buradasın, dar günde yoksun neden?